Türklere seslenmek istiyorum ki Azerbaycan halkı, Türkiye halkı, bir de Pakistan. Onlara ne eyleseler de onlar güclü durubdular. Ne bohtu atsalar da mermimiz at, heç kim olmur. Hamı da bir güclüyük biz. Ölkənin üçü də güclüdür. Mən buradan ermənilərə söz demək istəyirəm ki, nə boyda açsalar da Azərbaycan xalqı, nə də Türkiyə xalqı, nə də Pakistan xalqı qormur onları. Hamısı arxamızdadırlar. Düzdür. Neçəsini toxuyursunuz? 6 dəmin. Türkiyədə yaşayırsınız? Hə. Yaxmışsınız, evdə idiniz, ne inirdiniz, dərsə hazırlaşırdınız, ne inirdiniz? Məktəb var idi, mənim gün yox idi məktəb. Xeyr, mən yox idi. Ən birinci atanda mən qorxdum ki, nəsə atdılar da, ən birinci şeyə getdi deydi. Hansıdır sizin eviniz? Aşağıdadılar, paşağıda. Aşağı. Sizin də pəncərələr sınıf, hə? Bizimki də. Yəni, buradan ermənilərə mən deyirəm ki, nə boyda o mərminiz adlı atsalar da, biz onlardan...